Bir müddət əvvəl Lökbatan dairəsindəki xaosla bağlı dövlət qurumları hərəkətə keçərək orada nizam-intizam yaratdı. Yolun kənarında qanunsuz fəaliyyət göstərən avtodayanacaq və pərakəndə şəkildə dayanan sərnişinlər oradan uzaqlaşdırıldı. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi Baş Dövlət Yol Polisi Dairəsi ilə birgə ərazidə xaotik vəziyyətə son qoydu və bunun qarşılığında aprel ayında Bakı Cənub avtostansiyasının işini bərpa etdi. Lakin həmin avtostansiyada dayananlar hələ də azdır. Əvvəllər Lökbatan dairəsini zəbt edən sürücü və sərnişinlər indi Binə Ticarət Mərkəzinin qarşısına zəbt ediblər. Hal-hazırda mövcud vəziyyət yolda uzun tıxacılara səbəb olur. Bütün zolaqlar zəbt olunduğu üçün sürücülər ən sol zolaqla hərəkət etməyə məcbur olurlar. Bu işin arxasında isə sözün həqiqi mənasında nəqliyyat mafiyası dayanır. Sözsüz ki, burada Binə Ticarət Mərkəzinin rəhbəri olan Kəbrə Məmmədovanın da rolu var. Rəhbəri olduğu ticarət mərkəzinin ərazisində qanunsuz avtovağzal yaradaraq Lökbatan dairəsindən uzaqlaşdırılan sürücülərin Cənub avtostansiyasına getməsinə imkan vermir. Dairəni zəbt edən sürücülərin başı üzərində fırlanan konduktorlar isə əsl mafiya üzvü kimi sürücülərə hədə-qorxu gəlir, onların müştərisiz qalacağını deyir və rəsmi avtostansiyaya girməyə əngəl olurlar. Əvəzində həmin sürücülər ya binənin ərazisinə daxil olaraq ora pul ödəyir, ya da yolu zəbt edərək müştəri yığır. Bu isə o deməkdir ki, nəqliyyat mafiyası dövlətlə dövlətçiliyi edir. Qanunlara tabi olmur və ortada milyonlarla pul kimlərinsə cibinə gedir. Nəticədə isə dövlət sərnişinlərin təhlükəsizliyini, rahatlığını təmin edə bilmir. Onları daşıyan sürücülərin iş və istirahət rejimi, xidmət göstərən nəqliyyat vasitələrinin vəziyyəti nəzarətsiz qalır. Bunun nəticəsidir ki, hər gün respublika əhəmiyyətli yollarda qəzalar baş verir və əksəriyyəti də qanunsuz işləyən həmin avtobuslar, mikroavtobuslar və minik maşınlarının sürücüləri tərəfindən törədilir. O zaman polis və nəqliyyat təşkilatları bu mafiyanın qarşısında acizdirmi? Bu qədər pullar nə üçün dövlət büdcəsinə yox, kimlərinsə cibinə gedir? Kəbrə Məmmədova, yəni Binə Ticarət Mərkəzi artıq bir neçə dəfə qanunsuz avtovağzal işlətməyə görə məhkəmə qaydasında cərimə edilib. Ancaq qanunsuz yolla qazandığı pullar o qədər çoxdur ki, bu cərimələr onun yanında su pulu kimi görünür. Nərmin Əkbər, Avtosferas.